Çox sağ olun, dəyərli Sahibə xanım. Hər iki sualda müəyyən düşünməyə əsas verir ki, biz bu qanun layihəsində yazılanları bir daha belə deyək ki, daha aydın izah etməyə çalışaq. Vüqar müəllimin sualında pasportlaşma müəyyən zaman tələb edirdi. Biz bunu növbəti 11-ci məsələdə artıq elektron sistemlə bağlı o layihədə bu zamanın qısaltması yollarını müəyyənləşdirmişik. Yəqin 11-ci məsələdə bununla tanış olacaqlar. İkincisi, burada ambarlar və topdan satış məsələsinin ayrılması. Topdan satış binası başqa məqsədlərdən də istifadə oluna bilər. Bu bir təyinat deyil. Lakin indi o yenə də 11-ci məsələdə 10.000 kvadrat metrdən yuxarı olan binalarda dövlət orqanlarına məlumatların alınması və informasiya sisteminə daxil olunması nəzərdə tutulur. O ki qaldı, bizim hörmətli Zahid müəllimin dediyi məsələyə biz bununla bağlı dinləmə keçirtdik və həmin o dinləmələrdə suallar aydın verildi və həmin o sayğacların yerləşdirilməsi, bəli, bu günləri dünyada var, amma bu böyük bir çətinliklər törədilir. Bilirsiniz, bununla bağlı biz yeni qanun qəbul elədik və eyni zamanda artıq həmin sinxronlaşma prosesi Zahid müəllim gedir. Bu Energetika Nazirliyi ilə də bu barədə biz danışıqlarda aparmışdıq və onların da nümayəndəsi burada iştirak edirdi. Və qısa bir zamanda, yəni bu bir günün məsələsi deyil, çünki yeni tikilən binalarda artıq şəhər salma komitəsi tərəfindən və artıq yeni tələblər qoyulmalıdır və eyni zamanda bununla da bağlı bir çox gözlənilən, belə deyək ki, qərarlar olacaq və inşallah hesab edirəm ki, çox yaxında sizin dediyiniz o sinxronlaşma həyata keçiriləcək və eyni zamanda o vahid mərkəzdən idarə olunmalı isə deyək ki, bununla da bağlı biz orada müzakirələr zamanı deyildi. Hələlik bugün ən effektiv variant budur. Çünki onların özü təsərrüfat hesablıdır, gəlirlərini işləməlidir və ona görə də biz həmin o bu sahədə də o tariflərin, sabit tarifin müəyyən olunması ilə bağlı sizlə burada Milli Məclisdə qanun qəbul etdik. Sağ olun.